Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Ruslan Əmirli sentyabrın 10-da saat 15:30 radələrində naməlum şəxslər tərəfindən oğurlanıb. Partiya rəhbərliyi bu məlumatı təsdiq edib. Mövcud məlumata görə, fəalı xəstə bacısını ziyarət etmək üçün getdiyi Milli Onkologiya Mərkəzinin qarşısından naməlum şəxslər oğurluyub. Oğurlandıqdan sonra Əmirlinin mobil telefonuna zəng çatmayıb. Partiya üzvləri xəbər veriblər ki, bir neçə saat keçdikdən sonra Ruslan Əmirlinin 29-cu polis bölməsində olduğunu öyrənmək mümkün olub. Əmirlini 20 yanvarda yerləşən onkoloji xəstəxanadan çıxarkən 7-8 nəfər mülkü geyimli maşını 30 olaraq naməlum istiqamət aparmışdı. Bu barədə biz xəbər tutduq, axtardıq Yasamal rayon polis idarəsinə, başqa bölmələr gəldik. Sonra məlum oldu ki, 29-cu polis bölməsindədir. Yasamal rayon 29-cu polis bölməsində gəldi. 29-cu polis bölməsinin qabağına hal-hazırda da buradayıq. Biz də burada təsdiq elədilər ki, bəli, Ruslan Əmirli buradadır, saxlanılıb. Amma nə üçün saxlanıldığı və niyə görə saxlanıldığı bilinmir. Növbəti hissədə məlumat verildi ki, hal-hazırda məlumatlar dəqiqləşdirilir. Sabah çox güman ki, tam olaraq dəqiq sabah cavab verəcəyi. Çünki burada hal-hazırda rəhbər vəzifəli şəxslərdən heç kim yoxdur və bizim də o vaxtda məlumatımız yoxdur. Saxlanma şəraiti necədir? Xəbəriniz var? Saxlanma şəraiti özlər dediklərinə görə hansısa bir vəzifəli şəxsin kabinetindədir. Tam dəqiq bilmirik. Aralda içəri yemək, su göndərə bildik. Amma hal-hazırda xəbərimiz yoxdur. Nəyə görə saxlayıblar, deyiblərsə? Bizim bildiyimizə görə, bilirsiniz ki, Ruslan Əmirlini bu yaxınlarda özlərini fədailər adlandıran bir qrup var. Onlar başçısı Fuad Muradov adlı bir şəxs Ruslan Əmirliyə zəng edib, onu təhdid və təhqir eləmişdi. Ölümlə hədələmişdi hətta. Ruslan da ona heç bir cavab verməyib əslində, amma indi bu yaxınlarda bugün biz bildik ki, fikirləşirik ki, daha doğrusu çox güman ki, bununla əlaqədardır Ruslan həbsi. Belə güman edir ki, bununla əlaqədardır. Xalq cəbhəsi bunu siyasi saya bilirmi? Sayırmı? Təbii ki, adam əgər siyasətçidirsə, əlbəttə onun həbsi də siyasi olmalıdır.